Vəkil digər tərəfdən fəlsəfi baxımdan baxsaq bir ümiddir. Yəni hər bir şəxsin ədalətə can atmaq hüququ var. Yəni bu istər məhkəmə olsun, istər digər bir hüquqi problemlərdə hər bir şəxs ədalətə nail olmaq istəyir və bu nail olmada onlara ümid kimi çıxış edən şəxs vəkildir. Ötən il Azərbaycanda ilk dəfə vəkillərin sayı 2000-i ötdü və bu o deməkdir ki, artıq hər 5000 nəfərə bir vəkil düşür. Və beynəlxalq standartlara görə bu göstərici o qədər yüksək olmasa da, Azərbaycan üçün xüsusilə də 10-15 il əvvəllə müqayisə etsək, bu çox yüksək göstəricidir və bu say əslində insanların hüquqi yardıma çatımlılığının göstəricisidir və bir növdə artıq hüquqşünaslarda bu peşəyə marağın artdığını göstərir. Elə ona görə də biz bu gün Azərbaycanda vəkil olmaq nə deməkdir? Bu suala cavab verəcəyik. Və qonağımız Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Anar Məmmişovdur. Anar müəllim, xoş gəlmisiniz. Xoş gördük. Anar müəllim, vəkil olmaq nə deməkdir? Vəkil kimdir? Buna biz hüquqi və həm də fəlsəfi baxımdan cavab verə bilərik. Yəni hüquqi baxımdan vəkil bu Azərbaycan Respublikasının konstitusiyasında hər bir kəsin yüksək səviyyədə hüquqi yardım almaq hüququ tanınır və vəkil bu hüququn realizasiyasını həyata keçirən şəxsdir və vəkil Vəkillər Kollegiyasından üzvü seçilmiş, and içmiş, yəni vəkil statusu olan şəxslərdir. Çünki bəzən cəmiyyətdə olur ki, bəzi şəxslər olur, onlar kollegiyanın üzvü olmadan yaxud da heç hüquqşünas olmadan fəaliyyət göstərirlər, onları vəkil kimi təqdim edirlər, amma bu qanunvericilik baxımından yalnız kollegiyaya üzv olmuş şəxslər vəkil ola bilər. Vəkil sözü ümumiyyətlə advocate sözündən götürülüb və bu yardıma çağırış mənasında işlənilir, yəni fransız dilindən. Vəkil digər tərəfdən fəlsəfi baxımdan baxsaq bir ümiddir. Yəni hər bir şəxsin ədalətə can atmaq hüququ var. Yəni bu istər məhkəmə olsun, istər digər bir hüquqi problemlərdə hər bir şəxs ədalətə nail olmaq istəyir və bu nail olmada onlara ümid kimi çıxış edən şəxs vəkildir. Bəs Azərbaycanda vəkil olmaq nə deməkdir? Azərbaycanda vəkil olmaq əvvəllər vəkillik çox seçilmirdi, yəni tanınmırdı və vəkilliyə təəssüf ki, bir növ düşünürdülər ki, hüquqda özünü tapmayan şəxslər ya pensiya yaşına çatdıqda və yaxud da hər hansı işdən çıxarılarkən məcburiyyətdən qoşulduğu bir sahə kimi baxırdılar. Amma bu gün mən düşünürəm ki, bu tendensiya dəyişməkdədir. Çünki yəni kifayət qədər şəxslər var ki, onların ilkin arzusu heç bir dövlət orqanında işləmədən birbaşa vəkillik fəaliyyətində ilə məşğul olmaq olur. Yəni bunu da realizə edən şəxslər kifayət qədərdir. Biz son dövrlər vəkil imtahanlarında ardıcıllığa nəzər salsaq, həmçinin vəkil seçilmiş şəxslərin yaş həddinə nəzər salsaq görərik ki, bir çoxu ilkin addımlarını məhz vəkillikdə atmağa çalışırlar. Azərbaycanda vəkil olmaq bir növ bəzi hallarda bir orduya qarşı bəzi hallarda dəyənəksiz mübarizə aparmaq olur. Amma nəticə etibarilə mən görürəm ki, biz müəyyən hallarda, yəni tam olmasa belə o vətəndaşların bizdən gözlədiyi ümidə onları çatdıra bilirik. Yəni Azərbaycanda vəkil olmaq belə çətinliklər içərisində insanların ümidi olmaqdır. Siz özünüz də qeyd elədiniz ki, gənclər arasında populyarlaşır, belə deyək, vəkil olmaq. Bu nə ilə əlaqəlidir? Əslində bu bir neçə səbəb var burada. Səbəblərdən biri vəkillik müstəqildir. Yəni biz Azərbaycanda istər müstəntiq olsun, hakim olsun və yaxud da prokurorluq orqanında olsun, polisdə olsun, yəni bir çox hallarda həmin şəxslərin müstəqil qərar verməsi mümkün olmur. Yəni onlar həm prosessual baxımdan kimlərəsə tabe olur, həm də bəzi reallıqlar Azərbaycanda məsələn məhkəmələrdə məhkəmə sədri, yəni baxmayaraq ki, nə qədər qanunvericilikdə bu formal bir institut da olsa, bəzi hallarda bu məhkəmənin işini birbaşa aparan şəxs olur. Yəni bu baxımdan vəkillik müstəqillikdir. Yəni biz yalnız qanun çərçivəsində fəaliyyət göstərdiyimiz halda bizə hər hansı bir kənar müdaxilə olsun, fəaliyyətdə hər hansı bir müdaxilə olmur. Yəni biz
qərarı özümüz sərbəst sürətdə həyata keçirə bilirik. Digər bir tərəfdən vəkillikdə maraq ondan irəli gəlir ki, vəkillik sərbəstlikdən əlaqə və nə qədər çox istəyirsən, o qədər çox qazanc əldə edə bilirsən. Amma biz dövlət orqanlarında, müəssisə və təşkilatlarda bunu görə bilmirik. Yəni şəxsin konkret iş vaxtı var, gördüyü iş var. Saat 9-da gəldin, 6-da çıxdın və sən bu qədər əmək haqqı alasan. Yəni o artıq onda elə maraq olmur ki, mən nə qədər çox işləyəm, az işləyəm, ona artıq lazımdır ki, ayın sonu gəlsin, o əmək haqqını alsın. Amma vəkillikdə bu belə deyil. Yəni vəkil nə qədər çox işləsən, o qədər də çox qazanc əldə edə bilirsən. Yəni bu növ özünü bir növ stimullaşdırırsan. Yəni işləməyə maraqlı olursan. Onda elə bu sual gəlir ki, məvacibi yüksək olur vəkillərin, işdən asılıdır, vəkildən asılıdırmı bu? Əslində bu hesab edirəm ki, fərqlidir. Yəni bu həm işdən asılıdır, həm vəkildən asılıdır, həm vəkilin işlədiyi dövrdən asılıdır. Çünki olur ki, bəzən təzə vəkil olarkən müəyyən bu baxımdan problemlər olur. Çünki həm insanlar o qədər çox tanınmır, həm ilkin dövrlərdə bu işlərin götürülməsində, yəni belə deyək, problemlər olur. Çünki bunun üçün müəyyən vaxt lazımdır. Amma bir müddət sonra artıq belə deyək, ilkin dövrlərdə sən vətəndaşı axtarırsan, amma zaman keçdikcə artıq vətəndaş səni axtarır. Çünki hər uğurlu iş növbəti uğurlu işlərin belə deyək açarı olur. Yəni mən özüm praktikamda görmüşəm ki, məsələn, hər hansı bir sahədə uğurlu iş əldə etdikdən sonra bir neçə həmin analoji işlər gəlir. Amma burada da yəni bəzi elə deyək, vəkillərin qarşılaşdığı problem var. Yəni son dövrlər məsələn vahid məhkəmə təcrübəsinin formalaşması ilə bağlı qanunvericilərimizdə dəyişikliklər edilib və ali məhkəmənin bu növ vahid məhkəmə təcrübəsinin formalaşdırılması ilə bağlı öhdəliklər irəli sürüb və amma bəzən olur ki, bu məsələdə vahid məhkəmə təcrübəsinin formalaşmasında olan problemlər vəkili də pis vəziyyətdə qoyur. Çünki analoji işdə sən gedirsən, uğur qazanırsan və eyni bir şəxs gəlir, baxır, deyir ki, bax, məndə də məhz həmin şəxs kimidir və yaxud tutulanda bu qanunsuzluğu və yaxud da mən sənəd almaq istəyirəm, bax, budur və yaxud da pensiyaya çıxmaq istəyirəm, budur. Artıq bir də görürsünüz, işin ortasında təcrübə dəyişdi. Və bu artıq insanlarda vəkilə həm hüquqa etimadı azaldır, məhkəməyə etimadı azaldır, həm də vəkilə də etimadı azalır. Bilirsiniz, mən həmişə deyirəm, bəzən olur ki, məsələn deyirlər, Azərbaycanda məhkəmə sistemi düzgün deyil, prokurorluq yaxşı deyil, polis yaxşı deyil və yaxud da vəkillik yaxşı deyil. Bu doğru yanaşma deyil. Yəni bunlar hamısı hüquq sistemidir. Yəni belə deyək, biz hamımız eyni universiteti bitirmişik, eyni universitetdə təhsil almış adamlarıq və müxtəlif sferada fəaliyyət göstərsək də hamımız bu hüquq sisteminin bir ünsürləriyik. Yəni burada olan bir problem digər bütün sahələrdə özünü belə deyək, biruzə verir. Yəni ona görə də vəkillərin problemini biz həm də hakimlərin problemi kimi görə bilərik, müstəntiqlərin problemi kimi görə bilərik. Amma bunların həll olunmasının əsas açarı əlbəttə ki, məhkəmələrdir. Çünki sonda hər bir iş üzrə yekun qərarı məhkəmə qəbul edir. Yəni o baxımdan məhkəmə islahatlarının daha da irəlilənməsi və xüsusən vahid məhkəmə təcrübəsinin formalıqdan bir qədər çıxması vəkillərin problemlərini aradan qaldırılmasında bir açar kimi çıxış edə bilər. Ümumiyyətlə insanlar arasında belə bir fikir formalaşıb ki, yəni yekun qərarı əgər hakim verirsə, mən vəkillə niyə danışmalıyam və ümumiyyətlə vəkilin xidmətlərindən niyə istifadə etməliyəm? O baxımdan insanlar arasında, hətta mən deyərdim ki, bir 10-15 il əvvəl daha da yayılmış bir fikir var idi ki, vəkil vasitəçidir. Nə düşünürsünüz bu mövzuda? Azərbaycanda vəkil hələ də vasitəçidir. Əslində bundan əvvəl dediyim kimi vəkil bu hüquq sisteminin bir ünsürüdür. Yəni mən vəkilin vasitəçisi olmaq fikrini qəbul edə bilmirəm. Çünki əgər burada bir vasitəçilik olmuş olsa belə, yəni bir növ alan olsun ki, kimsə gətirsin, bunu təqdim eləsin. Yəni əgər biz deyirsək ki, vəkil vasitəçidir, deməli buna marağı olan qurumlar var. Yəni vəkil belə deyək, rüşvət vəzifəli şəxs deyil. Yəni vəkil hər hansı bir müəyyənsə qəbul edəcək, istər korrupsiya haqqında qanundan, istər Cinayət Məcəlləsində verilmiş anlayış baxımından vəkilin vəzifəli şəxs statusu yoxdur. Amma digər orqanlarda işləyən şəxslərin belə bir səlahiyyətləri var. Yəni bu neqativ hallar aradan qalxsa,
vəkilə bu baxış da aradan qalxar. Yəni belə deyək də, əgər belə bir neqativ hal varsa, bu vəkil olsa da olacaq, vəkil olmasa da olacaq. Yəni bu bir növ vəkillikdən asılı deyil. Digər tərəfdən mən düşünürəm ki, son dövrlərdə, xüsusən 4-5 il ərzində bu yanaşma da dəyişib. Yəni həqiqətən də vəkil işi hər tərəfli aparanda, bütün maddi və prosessual hüquq pozuntularını realizə edəndə onu həyata keçirmək mümkün olur. Yəni mən özüm məsələn bir praktikadan deyim, bir şəxsə Ağır Cinayətlər Məhkəməsi 6 il cəza vermişdi və mən müraciət edilər mənə. Mən baxdım ki, bu işdə kifayət qədər pozuntular var və onun qardaşı idi. Dedim ki, gəlin şikayət verək. Dedi, hə, şikayət verək, amma mən inanmıram. Daha birdən cəzasını artırarlar. Dedim, yoxdur, onsuz da proses yoxdur, cəzasını artırmazlar. Yəni mən getdim məhkəməyə, artıq məhkəmənin gedişatında bu pozuntuları məhkəmənin diqqətinə çatdırdıq. Son gündür, qardaşı deyir ki, mən getməyəcəm, olsa bilirəm nə olacaq. Və mən çıxdım, şəxsə bəraət verdilər. Çıxıb qardaşına yığmışam ki, bəs gəlin qardaşınızı aparın. Deyir, sən mənlə məzələnirsən, mənlə zarafat edirsən. Yəni bu hallar görünür ki, yəni əgər belə deyək, vasitəçilik olmuş olsaydı, şəxs onu əvvəldən bilə bilərdi ki, hansı qərar gözləyir. Yəni o hallar göstərir ki, vəkil vasitəçi deyil. Sadəcə olaraq vəkil öz üzərində işləməli və maddi və prosessual hüquq normalarını mükəmməl öyrənməlidir ki, gələcəkdə işində o mümkün pozuntuları aradan qaldıra bilsin. Yəni o baxımdan, yəni mən o fikri subyektiv olaraq qəbul eləmirəm. Yəni vəkil vasitəçidir. Biz bunu deyə bilmərik. İstənilən sahədə problemli məsələlər var və təəssüf ki, bu vəkillikdə də var. Yəni bəzi hallarda biz işlərə qoşuluruq, yuxarı instansiyalarda və yaxud da mən özüm xüsusən bəraət hökmlərini araşdırıb oxuyan biriyəm. Yəni gələcəkdə onu tətbiq eləmək üçün və belə bir şərait var elektron məhkəmə sistemində bütün hökmlər yerləşdirilir və mən orada həqiqətən görürəm ki, bəzi hallarda açıq-aşkar vəkilliyin formal belə deyək fəaliyyəti görünür. Yəni bu da düşünürəm ki, dövlət hesabına vəkilliklə bağlı təkmilləşdirilmə olmalıdır və belə bəzi hallarda eyni vəkil dəfələrlə eyni istintaq orqanında belə deyək dövlət hesabına vəkil kimi çıxış eləyir və bəzi hallarda eyni vəkil belə deyək eyni maddələrlə, eyni işlərlə belə deyək gün aşırıda, yəni belə hər hansı statistikaya baxsan onlar çıxış edə bilir. Yəni bunların da qarşısını almaq üçün düşünürəm ki, bu dövlət hesabına təyin olunmuş hüquqi yardımın forması da dəyişikliklər olunmalıdır və mən son dövrlər baxımdan düşünürəm ki, yəni bu ilə bağlı tədbirlər görür. Çünki son bir neçə gün əvvəl, bundan əvvəl Vəkillər Kollegiyası dövlət hesabına xidmət göstərən vəkillərin vahid reyestrinin yaradılması və onun artıq hər hansı bir qurumdan deyil, yəni bir mərkəzləşdirilmiş idarə olunması ilə bağlı təkliflər irəli sürürlər. Mən düşünürəm ki, bu hallar yaxşı olardı. Yəni bir növ vəkilin özünün birbaşa istintaq orqanı ilə əlaqəsini minimum etmək lazımdır ki, vəkilin orada gedib o elə formal hüquqi xidmət göstərməsi nəticəsində cəmiyyətin vəkilliyə inamını azaltmamalıdır. Baxın, mən bir dəfə bir işdə təyinatla müqavilə, yəni təyinatla işə çıxmışdım. Adam oğurluq cinayətində şübhələnirdi. Yəni residivist idi. Mən o birinci qeyd elədim ki, mən görüşmək istəyirəm fərdi. Buna görüşdüm, salamlaşdım, görüşdüm. Bu adam elə kövrəldi da. Deyirəm ki, bəs niyə görə belə? Deyir, mən həmişə düşünürdüm ki, vəkil formal bir şeydir. Yəni sən mənə insan kimi münasibət göstərirsən, baxmırsan ki, mən oğurluq eləmişəm, başqa cinayət törətmişəm. Yəni bunu başa saldım ki, mən sənin əməllərini, ya şəxsiyyətini müdafiə eləmirəm. Mən burada müdafiə edirəm ki, sənin prosessual hüququn pozulmasın, maddi hüququn pozulmasın. Yəni sırf əgər həqiqətən də sən deyirsən ki, mən bu cinayət törətmişəm, törətdiyin cinayətə görə sənə ona uyğun cəza təyin olunsun. Yəni və o şəxs mənə deyir ki, mən artıq buradan çıxandan sonra təkrar cinayət törətməyəcəm, çünki hələ də yaxşı insanlar var falan və bu kimdir bilmirəm də onun sonu necə oldu. Yəni onu demək istəyirəm ki, biz anlamalıyıq ki, şəxsin şəxsiyyətini müdafiə eləmirik. Biz şəxsin hüquqlarını müdafiə edirik. Və bəzi hallarda deyirlər ki, bəs bu cinayət olsa siz onu müdafiə edərsizmi və yaxud da yox, onun nəyini müdafiə edirsiniz, bu oğurluq eləyir və bunun nəyini müdafiə edirsiniz, bu narkotik vasitə satır və s. bu cəmiyyəti zəhərləyir. Yəni axı biz onun həmin əməli törətməyinə
bəraət qazandırmırıq. Biz ona bəraət qazandırırıq ki, sən bu şəxsi tutursansa, prosessual əsaslarla tut, prosessual əsaslarla mühakimə elə və prosessual qaydaya uyğun olaraq sübutları topla, şəxsin təqsirini sübut elə. Əgər hər hansı bir dövlət orqanı, hüquq mühafizə orqanı bu prosessual pozuntulara yol verirsə, biz bununla mübarizə aparırıqsa, bu bizim ən təbii hüququmuzdur. Yəni biz qanunsuz hər hansı bir iş görmürük ki. O baxımdan bəzi hüquq mühafizə orqanlarında da yəni bu yanaşma var. Yəni gedirsən, başlayanda sən bilirsən kim müdafiə edirsən, sən bilirsən o kimdir, o bilirsən nə. Yəni bu kimi fikirlər irəli sürürlər. Onlar düşünürlər ki, bunu deməklə şəxslə mənim vəkilin arasındakı münasibət pozulacaq. Əslində elə deyil. Yəni yenə deyirəm, mən o şəxsin şəxsiyyətini müdafiə eləmirəm. Yəni o şəxsi mən tanımıram, mənim dostum deyil, qardaşım deyil və yaxud da qohumum deyil, yaxud mən ona mənəvi baxımdan cavabdeh daşıyan bir şəxs deyiləm. Yəni onun mənəvi keyfiyyətlərini biz mühakimə eləmirik ki. Yəni həmişə mən onda deyirəm ki, onda siz deyin ki, pis insanı vəkil tutmayın da. Yəni yalnız yaxşı oğlanlar üçün vəkilə ehtiyac var. Yəni bu adam yaxşı insan deyilsə, onun hüquqlarını müdafiə eləməyin. Yəni necə ki bu qanun icazə verirsə, biz gərək onu tam realizə edək ki, cəmiyyətdə də vəkilliyə inam sarsılmasın. Bu əslində çox acınacaqlı bir haldır ki, hüquq mühafizə orqanları bunu sizə deyirlər. Çünki birbaşa cinayət məcəlləsində də göstərilib ki, şəxsiyyəti vəkil müdafiə etdiyi şəxsin şəxsiyyəti ilə bərabərləşdirilə bilməz. Yəni bu sadəcə yol verilməzdir. Yəni bizim sadəcə müzakirə etdiyimiz aydın məsələdir ki, prosessual normaları siz prosessual hüquqlarını təmin edirsiniz onun, amma bu birbaşa qanunvericilikdə göstərilib. Ətraflı cavab üçün çox sağ olun. Ümumiyyətlə nə düşünürsüz? Vəkilin peşəsi onun həyat tərzinə təsir etməlidir. Yəni vəkil belə olmalıdır öz şəxsi həyatında, öz əqidəsində, fikirlərində. Yəni ki, vəkil olmaq istəyən şəxs nələrə hazır olmalıdır belə deyək. Aydın məsələdir ki, vəkillərin davranış qaydaları var və təsdiqlənib, amma ondan da əlavə 24 saat vəkil olmaq. Əslində mən düşünürəm ki, tək vəkil olmaq yox, istənilən sahəni seçmək, onun çətinliklərinə və problemləri ilə bağlı xoş məsələlərində hazır olmaq deməkdir. Yəni bu baxımdan vəkil də müəyyən hallarda öz həyatını ona uyğun formalaşmalıdır. Məsələn, mən heç vaxt ayrımı qoymuram. Yəni mənə məsələn 6-dan sonra zəng eləmə, mənim şəxsi həyatım var, yaxud da mənə bazar günü zəng eləmə və yaxud da 6-cı gün zəng eləmə. Yəni mən çalışıram ki, mümkün qədər, yəni nə vaxt mən oyağamsa, buna cavab verə bilirəmsə, çalışıram ki, o şəxslərin cavablandırım. Çünki bu baxmayaraq da düz bir tərəfdən də bizim şəxsi həyatımız var, evdə, ailə, uşaq, ona vaxt ayırmaq, şəxsi qayğılar. Amma siz arada mən özümü həmin şəxslərin yerinə qoyuram. Yəni məsələn olur yaxınımızdan kimsə xəstələnir. Biz baxmırıq ki, gecə saat 12-dir, 1-dir, 2-dir, 3-dür. Yəni əgər biz hansı bir həkim tanıyırıqsa, dərhal ona zəng edirik. Yəni heç ona baxmırıq ki, bu saat hansı vaxtdır. Və yaxud da başqa bir problem olsa, yenə biz o saata baxmırıq. Yəni bu baxımdan vəkil də düşünürəm ki, bu məsələlərə hazır olmalıdır. Digər bir tərəfdən vəkilliyin ağırlığı ondan ibarətdir ki, bəzi hallarda insan məhkəmədə və yaxud da hüquq mühafizə orqanlarında gördüyü işin bəhrəsini görə bilmir. Yəni bu vəkilliyin ən ağır belə deyək yüküdür. Yəni siz indi insanlar düşünə bilər ki, vəkildir, gəldi, müqavilə bağladı, getdi, iş uğurlu alındı, uğursuz alındı, bu yekunlaşır. Amma yəni mən şəxsən elə görmürəm. Yəni mən əvvəldən vəkillik fəaliyyətinə başladığımdan bu günlər məsələn hansı iş varsa, onu mən fikirləşsəm hamısı yadımdadır. Yəni hansı işdə xoş hisslər keçirmişik, hansı işdə çətin hisslər keçirmişik. Yəni bəzən olur o hökm müşavirəyə gedir hakim, illərin apardığı, nə bilim, bir il istintaq aparırsan, bir il məhkəmə gedir, 2 il apardığın o əziyyətin qiymətləndirilməsini gözləyəndə düşünürəm ki, hər o müşavirə vaxtı insanın ömründən müəyyən müddət alır. Yəni bu da insana ağırlıq verir. Yəni həmçinin problemli məsələlərdən nədir? Bir növ bizdə insanlar təminat gözləyir. Yəni məsələn mən özüm həmişə vətəndaş gələndə ona başa salıram ki, yəni mən hakim deyiləm, mən vəkiləm. Yəni bu işin nəticəsində qərarı qəbul edəcək şəxs mən deyiləm. Yəni bu işin uğurluq ehtimalı da ola bilər, uğursuzluq ehtimalı da ola bilər. Və həmçinin vətəndaşlara başa salıram ki, bunun işin uğurlu olmaq ehtimalı zəifdir. Yəni onu əgər istəyirsinizsə
davam eləyək, davam eləyək. Yox, istəmirsinizsə davam eləməyək. Yəni məsələn bu baxımdan hər bir sahədə insanlar üçün təbii ki, acı həqiqət daha çətindir, nəinki şirin yalanı qəbul etmək. Yəni əlbəttə ki, insanları aldatmaq, vəd versən, aldatsan, bu bir dövr üçün sənə həddən artıq müştəri gətirə bilər. Amma bu davamlı deyil axı. Yəni o iş uğursuzluğu nəticələndə artıq insanların sənin dediyin sözə inamı azalacaq. Yəni bunu dəfələrlə olub. Məsələn, vətəndaş gəlib, mən izah eləmişəm, gedib indi başqa özü ya olub ya başqa şəxslər vasitəsilə məhkəmədə iddia qaldırıb və axırda gəlib ki, bax düz deyirdiniz. Bu iş getdi, uğursuzluqla nəticələndi. Yəni ona görə də insanlara çətinliyi odur ki, mümkün həlli hamısını demək lazımdır. Vəkilin digər bir problemi cəhət odur ki, bizdə vəkillik ixtisaslaşdırılmayıb. Yəni vəkil istənilən iş üzrə mülki, cinayət, inzibati, kommersiya, yəni hər bir iş üzrə müqavilə bağlayıb işi görə bilir. Və bu da vəkildən həddən artıq yüksək bilik tələb edir və daimi öz biliyin üzərində işləməyini tələb edir. Yəni baxın müstəndiqə biz baxsaq, onun işlədiyi cinayət məcəlləsi, cinayət prosessual məcəllədir və yaxud da hakimlərin əksəriyyətinin ixtisaslaşıb ya mülki işə baxır, ya cinayət işinə baxır, ya kommersiya, ya inzibatiyə, yəni onların bir növ fəaliyyəti nisbətən dardır. Amma bizim fəaliyyətdə o yoxdur. Yəni yaxşı olar ki, gələcəkdə bu hal da olar, yəni vəkillər də ixtisaslaşar, çünki belə olan halda vəkilliyin o həddən artıq maddi və prosessual hüquqla onun oxunması, təkrarlanması və yaxud da yeni araşdırmasını biraz məhdudlaşdırar da. Artıq vəkil öz ixtisasına uyğun, öz sahəsinə uyğun olaraq onu eləyə bilər. Yəni biz nə qədər çalışsaq da bu olmur. Çünki mən özüm deməm, mən bu sahədə fəaliyyət göstərəcəm. Axı o sahədə istənilən vəkil fəaliyyət göstərir və mənim o sahədə müraciət edən şəxslər o qədər çox olmayacaq ki, mən yalnız dar sahədə ixtisaslaşıram. Amma gələcəkdə o məhdudiyyət olsa ki, məsələn bu vəkillər bu sahədədir, digərləri onu işə götürə bilməsə, ona bir məhdudiyyət olsa, o daha rahat olar. Və son olaraq siz Bakı Dövlətdə dərs tədris edirsiniz. Öyrənmək istəyirəm ki, gənclərlə bağlı ümidiniz var, yəni gənc hüquqşünaslarla bağlı, yoxsa əvvəlki ilə müqayisədə daha pisdir? Nə düşünürsünüz? Yəni mən bu gün tələbələri öz dövrümüzün tələbələri ilə müqayisə eləsək, düşünürəm ki, onlar bizdən həddən artıq şanslıdırlar. Niyə görə? Baxın, mən özüm təhsil aldığım müddətdə elektron məhkəmə sistemi yox idi, məhkəmə qərarlarına çatımlıq yox idi. Yəni biz gedib hansı bir məhkəmədə ərizə yazırdıq ki, baxın bu işinə hansı bir işlə bağlı qərar götürmək istəyirəm, hökm götürmək istəyirəm və yaxud da başqa işlə tanış olmaq istəyirəm və həddən artıq çətinlik çəkirdik. Həm də belə deyək, ədəbiyyat da o qədər geniş deyildi. Amma son dövrlər bu baxımdan düşünürəm ki, bizim indiki tələbələr şanslıdırlar və mən tələbələrin qiymətləndirərkən, onlarla sual-cavab eləyərkən və baxıram ki, həqiqətən də tələbələr o şansdan yaxşı da istifadə edirlər. Yəni onların praktik baxımdan biliyi bizim dövrümüzdən praktik baxımdan kifayət qədər yüksək olur. Yəni bizim dövrdə biz daha çox nəzəriyyatçı olurduq. Yəni biz məsələn oxuyurduq kitabları, nəzəri kitabları və s. Amma bizim praktikaya çatımımız yox idi. Yəni biz onu praktikada necə tətbiq olunur, onu görə bilmirdik. Çünki bəzi hallarda qanunvericiliyi oxumaq, yəni normaları əzbərli şəkildə oxumaq onu tam dərk etməyinə səbəb olmurdu. Çünki onu biz bilmirdik ki, bu praktikada necə tətbiq olunur. Və bəzi hallarda bir çox normalar arasında kolliziyalar var, yəni bir-birini təkzib edən analoji hüquq normaları var. Yəni biz onlar praktikada necə tətbiq olunur, onu görə bilmirdik. Amma bu gün bununla bağlı həmin tələbələrin çatımlılığı daha çoxdur. Həm də ki, digər bir məsələ bizim dövrümüzdə bu vahid məhkəmə təcrübəsi olsun, ali məhkəmənin işlərə vahid məhkəmə təcrübəsi, həmçinin Konstitusiya Məhkəməsinin bu qədər çox qərarları yox idi. Həmin dövrdə Konstitusiya Məhkəməsi il ərzində bir neçə qərar qəbul edirdi və onlar daha çox şərhlə bağlı, yəni müəyyən məsələlərlə bağlı olurdu. Amma bu gün biz nəzər salsaq, Konstitusiya Məhkəməsi hər dövr, hər ay 4-5 iş qəbul edir və həm 4-5 qərar onunla tanış olanda hər biri 4-5 fərqli hüquq sahəsində məhkəmənin yanaşmasını
və həmçinin bu yanaşma imperativdir da, çünki Konstitusiya Məhkəməsinin qərarı imperativ olur və dövlət və bələdiyyə orqanları və fiziki və hüquqi şəxslər üçün onun icrası məcburi olur. Yəni bu baxımdan onlar daha çox bundan yararlana bilirlər. Həmçinin düşünürəm ki, tədrisin keyfiyyəti də dəyişilib. Yəni bizim vaxtımızda bir çox fənlər tədris olunmurdu, qeyri-hüquq fənlər daha çox tədris olunurdu. Amma bu gün mümkün qədər elə fənlər var ki, biz onları tədris eləmirdik. Amma bu gün o tədris olunan fənlərin sayı daha çoxdur. Və həm də bir yanaşma da var ki, mümkün qədər müəllimlər praktikada təcrübəsi olan şəxslər seçilir. Yəni əvvəl nəzəriyyəni gözəl bilə bilərdi müəllim, ancaq o praktikasını daimi izləmədiyi üçün praktik baxımdan o bilikləri tələbəyə ötürə bilmirdi. Amma bugünkü gün biz universitetdə görürük ki, istər hakimlər olsun, vəkillər olsun, hüquq mühafizə orqanlarında, prokurorluqda işləyən şəxslər olsun, yəni onlar aktiv şəkildə universitetlərə cəlb olunur və o praktik bilikləri daha çox vətəndaşlara aşılaya bilirlər. O baxımdan da yəni mən müqayisə olaraq, yəni bugünkü tələbələri öz dövrümüzdən daha üstün qiymətləndirə bilərəm. Çox sağ olun dəvətimizi qəbul etdiyiniz üçün, suallara ətraflı cavab verdiyiniz üçün. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.